Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abituriyentlər, yeni test toplusundan növbəti dərsimizi qeydə alıram. 27-ci sualda qalmışdıq. 4y bərabərdir 7z, x bərabərdir 2z olarsa, x, y, z natural ədədlərdir. X plus y plus z cəminin ən kiçik qiymətini tapın. Birinci bərabərliyə diqqət etsəniz, 4 vur y bərabərdir 7 vur z bərabərliyinin eyniliyi olması üçün y-ın alacağı ən az qiymət 7, z-in alacağı ən az qiymət 4-dür. Və x bərabərdir 2 z-də yerinə yazsaq, z-in qiymətini 2 vurak 4, x 8 alar. İndi isə sualı cavablandıraq. 8 üstəgəl 7 üstəgəl 4, yəni 19. 28-ci suala baxaq, yenidir. Yəni, köhnə test toplusunda bu tip, yəni bu misal yox idi. Bu bərabərlik verilmişdir. ABC natural ədədlərdir və ABC hasilinin ən kiçik qiymətini tapın. B dəqiq ki, 5-in bölünəni olmalıdır. Çünki ABC sonuçta naturaldır. 5 ola bilməz, niyə? Çünki C natural olmaz. 10 ola bilməz, niyə? Çünki yenə C natural olmaz. Əgər. O yüzden biz B-ni 15 qəbul edək. Əgər B-ni 15 qəbul etsək, deyək ki, 15 böl 5, 3 bərabərdir 3C, o zaman A və C natural olar. Yəni, bu bərabərliyin doğru olması üçün göründüyü kimi A bərabər 3, C isə bərabər 1 olmalıdır. O yüzden burada ABC hasilinin, yəni 3 vurak 15 vurak 1 bərabərdir 45 alırıq. ABC hasilini. Belə vuracaq. İndi 29-cu suala baxaq. O da həmin tipdə, amma baxaq. Yenidir. A bərabərdir B böl 7 bərabərdir 2C. ABC naturaldır. ABC hasilinin ən kiçik qiymətini tapın. Yenə B-dən bilinir ki, B dəqiq ki, 7-nin bölünəni olmalıdır. 7 ola bilməz. Niyə? Çünki bir 7 olsa C 2-də 1 olar və natural olmaz. B-ni 14 götürə ən az. Çünki B 14 olsa A və C naturaldır, problem yoxdur. Əgər B-nin yerinə 14 qoysam, 14 bölü 7, 2 bərabərdir, 2C bu formada bərabərliyim görünər. Və buradan görünür ki, A bərabər 2, C-nin bərabər 1 olması lazımdır. Və ABC hasilinin qiyməti 2 vurak 14 vurak 1, 28 olar. Belə uşaqlar. İndi isə 30-cu sual. 2 rəqəmli ədədin əvvəlinə və sonuna bir rəqəmi yazılarsa, uşaqlar, 2 rəqəmli ədədi AB üzəri xətt kimi qəbul edirik, bilirik. Əvvəlinə və sonuna bir rəqəmi yazılarsa, yəni 1, 1 əvvəlinə və sonuna bir rəqəmi yazılarsa, təbii ki, 4 rəqəmli ədəd alınar və alınan 4 rəqəmli ədəd, yəni bərabərdir, verilən 2 rəqəmli ədəddən, yəni AB üzəri xəttdən 21 dəfə böyük olar, yəni vuraq 21. Bunun riyaziyyatı bu formadadır. Sualları ekrana yerləşdirməsəm də olar, görünür olsun, mən kitabdan oxuyuram. Uşaqlar, 30-cu sualıydı. Yəni, alınan 4 rəqəmli ədəd verilən 2 rəqəmli ədəddən 21 dəfə böyük olar. Bu formada bərabərlik yazdım. İndi isə bunu açıram. Təkli, onluq, yüzlü, minli. Yəni, mina, üstə gəl, yüza, şifahi rəqəm qoya bilənlər də var. Amma indi riyaziyyatını yazıram. Bərabərdir. AB üzəri xətt, 10A plus B. Vuraq 21 belə yazdım uşaqlar. İndi isə sadələşdirirəm. 1000A, işdə 100A. 1000A yox, 1000, özür istəyirəm burada 1000A. Fikrim olmuyor. Burada 100A, mən qoy yazım bunu. 1000 üstə gəl 1, 1001, üstə gəl 100A, üstə gəl 10B. Bərabərdir
210'a üstekel 21B möterzeleri açtım. Möterzeni. Ve 210'a minus 100'a 110'a alınır. Üstekel 11B yani 21B minus 10B beraberdir 1001 alınır. Ve burada 11'i möterzi haricine çıkarsak 10A plus B beraberdir 1001 alınır. Ve 1001'i 11'e bölsey 10A plus B beraberdir. 1001 böl 11 olur 91. Yani görünür ki hemen ədəd, yani iki rəqəmli ədəd 91'dir. Yani həmin iki rəqəmli ədədi tapın, cavab 91. 31-ci sual da eyni tipdir. Ama beraberliğini yazın isterseniz, həlli qalsın. İki rəqəmli ədəd, yəni AB üzeri xətt axtarılır. Şərt belədir. Əvvəlinə və sonuna iki rəqəmi yazılarsa, alınan dörd rəqəmli ədəd verilən iki rəqəmli ədəddən 32 dəfə böyük olar. Yəni, vuraq 32. Soruşsalar bunu açın, bunu açın, sadələşdirin. O zaman nəticəni alacaqsınız. 32-ci suala baxaq, yenidir. 50 manat pulu olan Akif biri 3 manatdan ən çox neçə kitab ala bilər ki, onun qalan pulu 7 manatdan az olmasın. Yəni uşaqlar, Akif'in 50 manat pulu var. Və kitabın qiyməti 3 manatdır. Da qeyd edim şərti. Və 7 manatdan az olmasın. Deyir ki, 50 manatdan 7 manat çıxsaq, deyir ki, 7 manatdan az olmasın. Yəni 7 və 7-dən çox qalsın bunun pulu. Çıxdıq, deyir ki, 7 manat, 43 manat. Və biz kitabın biri 3 manatadır. Yəni 43 manat pula deyir ki, o nə qədər kitab ala bilər? Təbii ki, biz 43 manatı 3 manata bölürük, olur 14 kitab. Yəni, Akif qiyməti 3 manatdan 14 kitab ala bilər ən çox və onun 8 manat pulu qalır. 14 dəfə qalıq 1. Burada qeyd edim, üzr istəyirəm, qalıq yazmadım. Qalıq 1. Yəni, bu deməkdir ki, 14 kitab ala bilər ən çox. Biri 3 manatdan və 8 manat pulu qalar. Belə. İndi 33-cü suala baxaq. O da eyni tipdə Arif'in 40 manat pulu var. Şərti qeyd edim. Arif'in 40 manat pulu var. Və kitabın biri 2 manat. Və onun qalığı 5 manatdan az olmasın. Yəni qalıq böyük və ya bərabər 5 manat olmalıdır. Yəni 5 və ya 5-dən çox qalsın onun pulu, onun qalığı. Nə edirik? 40 manatdan ən az qiymət 5 manatdır deyə, ən az qalıq 5-dir deyə 5-i çıxırıq. 35 manat. Və kitabın biri 2 manatadır deyə 35-i qiymət, yəni 35-i biz 2-yə bölürük. 17 dəfə qalıq 1. Demək ki, Arif 40 manat pula 17 kitab ala bilər, biri 2 manatdan 34 manat edər. Amma 6 manat onun qalıq pulu qalar. Çünki 5 manat, o da 1 manat. 17 kitab alsa 34 manat edir, 4 manat onun qalıq, 6 manat qalığı qalır. Hə, uşaqlar. İndi isə 34-cü suala baxaq. O da yenidir. Yəni, köhnə topluda yoxdur, amma qəbulda iştirak edib. Deyir ki, bu ədədlər qarşılıqlı sadə ədədlərdir. 22 vuraq 4x minus 3 bərabərdir. 58 vuraq 3y plus 2. XY naturaldır. Ne edirəm? 22 ve 58 ikiye ixtisar aparsam 29 defa 11 defa 11 ve 29 karşılıklı sadə ədədlərdir. Yani
Bu beraberliğin doğru olması için 4x minus 3'ü 29 ama 3y plus 2'ni 11 kabul eder. En az olarak. Sonuçta natural olacak diye. Beraberdir 29 bu formada. 3y plus 2 beraberdir 11. X'e tapak 4x beraberdir 32x beraberdir 8. 3y beraberdir 11 minus 2 9. Y beraberdir 3. X, y hasılı talep olunur. 8 bırak 3, 24. Bilmem şahlar. Hadi ne oldu mu? Yani ihtisar yapardıktan sonra 4x minus 3'ü 29, 3y plus 2'ni ise 11 kabul ettim. İndi isterseniz 35. suala bakalım. O da hemen tipte. 5x minus 4 ve 3y plus 2 karşılıklı sade ədədlərdir. 58 vurak 5x minus 4 beraberdir. 22 vurak 3y plus 2 yani beraberliğine göre xy hasilini tapın. Yine 22 ve 8'i ixtisar yaparsam. Emsalları indi. Bunu ayrı variantlarda iştirak edib kabul oldu. Ona göre birisi A variantı, birisi B variantı. Belə ixtisar yapardım ve 5x minus 4'ü yine 11 kabul edirəm. 3y plus 2'ni 29 kabul edirəm. Beraberliğin eyniliği olması. 5x minus 4, 11 ve 29 gördüğünüz gibi karşılıklı sade ədədlərdir. O yüzden dedim. Həll etsək, 5x beraberdi 15, x beraberdi 3 alıram. Bunu həll etsək, 3y beraber 29 minus 2, 27, y beraberdir 9 alıram. Ve xy hasili tələb olunur. 3 bırak 9, 27 alıram. Səhifədə növbəti yarımçıq var, natural edilən bölüm, əlamətləri qalıqlı bölümə birinci sual başlayır. O ədədi 17-yə böldükdə, natamam qismətdə 3 qalıqda 16 alınır. Bu dağlı bölməni göstərim. Köhnə toplu da var idi. Natamam qismətdə 3 qalıqda 16 alınır. Bu ədədi tapın. Təbii ki, bölünən bölən qismət qalıq aydın məsələdir. 17 vurak 3 üstə gəl 16 bölünəni tapmaq üçün. Qaydadır. 67 alınır. 2 da aynı tipdə uşaqlar. İcazənizlə saxlayın. 3-cü sual hansı ədəd 18-ə bölünür? 18-ə bölünmə əlamətini xatırladıram. Ədəd həm 2-yə, həm 9-a tam bölünməlidir. Və variantlara diqqət etsək. Y variantını seçirəm. Niyə? Çünki Y variantında göstərilmiş ədəd həm 2-yə, həm 9-a tam bölünür. Demək ki, 18-ə də bölünür sayılır. Niyə 2-yə tam bölünür? Çünki sonu cütdür. Sonu 2-dir, yəni cütdür. Niyə 9-a bölünür? Çünki onun rəqəmlərinin cəmi uşaqlar. Oy, 20-dir ki, bunun rəqəmlərinin cəmi. 20-dir, o deyil. O D uşaqlar. D variantıdır. D variantıdır. 64.003 D variantı yəni 47.754 bədəddir. Çünki dediyim kimi sonu cüddür. 2-yə tam bölünür. 4 cüddür. Və rəqəmlərinin cəmi 9-a bölünür. 18, 23, 27-dir. 27 9-a tam bölünür. Demək ki, bu ədəd 18-ə tam bölünür sayılır. Çünki həm 2, həm 9-a tam bölünür. 4-cü sual 15-ə bölünmə əlamətidir uşaqlar. 15-ə bölünmə əlamətini xatırladıram. Həm 3-ə, həm 5-ə tam bölünməlidir. Və mən burada seçirəm hansı variantı. Uşaqlar, bir dəqiqə. B variantını seçirəm. Yəni, burada 34.740 doğru cavabdır. Niyə? Çünki o 5-ə tam bölünür. Niyə? Çünki sonu 0-la bitir.
3'e tam bölünür. Niye? Çünkü rəqəmlərinin cəmi 18-dir. Rəqəmlərinin cəmi 3'e tam bölünürsə, özü də 3'e tam bölünür sayılır. 5-ci sualda ədədi 8'e böldükdə qalıq hansı ola bilməz? Topluda da var idi. Ədədi 8'e böldükdə təbii ki qalıq 8'dən kiçik olmalıdır. Biz bunu ən ibtidailərdən bilirik. Yəni qalıq 8'dən kiçik olmalıdır həmişə. Ona görə burada D variantında 9 yazıb, yəni 9 ola bilməz uşaqlar. Deyil mi? 8'dən böyük ola bilməz qalıq. 6-cı sualda eyni tipdir, saxladım. 7-ci sual tipindən köhnə toplumumuzda bir xeyli var idi. Maraqlı əslində, amma qeyd etdim. Birdən 10'a qədər olan ədədlərin hasilidir. 15'e bölünməsindən alınan qalığı tapın. Bu ədəd bilmirəm neçədir, bilməsəm də olar. Amma 15'e tam bölünən bir ədəddir. Yəni orada qalıq 0 qalır 15'e tam bölünəndə. Hardan bilirəm? Çünki vuruqların içərisində 3 vur 5 var. Yəni ədəd 15'e tam bölünür sayılır. O mənada. 3 vur 5, 15. 15'e tam bölündüyünə görə qalıq 0'dır deyə. Burada isə bir qalıqdır. Yəni 15'e bölündü qalıqdır. Və belə deyim, qalıqlar toplanılsa 0 üstəgəl 1 bərabər də 1 alınır. Uşaqlar görsə əzbər danışır, deyir hə 1. Yəni bu tiplərdə rəsiblər 1. Amma izahı var ki, bu ədəd 15'e tam bölünən bir ədəddir və ona görə də qalıq orada 1'dir. 8-ci sualda eynidir saxlayıram. 9-cu suala baxaq. 4, A, 5, 7, B, 7. Deyir bu ədəd 3'e tam bölünür. A plus B hansı ola bilməz? Uşaqlar, məlum rəqəmlərin cəmi burada 16'dır. A plus B burada 2 ola bilər. A bəndində 2 yazıb. Bu ola bilər. Çünki 16 üstəgəl 2 18 edər. Və 3'e tam bölünər. 9 ola bilməz. Niyə? Çünki əgər A plus B 9 olsa 16 plus 9 25 edər. Və 25 3'e tam bölünməz. Aydındır mı? Yəni bu ədəddə əgər A plus B, aynen bir ayrı ayrılıqda bilmirəm. Orası önəmli deyil. Amma A plus B 9 olsa rəqəmlərinin cəmi 25 edər və o 3'e tam bölünməz. Və ədəd 3'e tam bölünməz. Ona görə. 10-cu sualda eyni tipdə saxlayaq. 11, 2'ye ve 5'e bölünen ədədi göstərin. Dərs bu asandır, bunu göstərməyin. Ama mən sualdır, onu göstərməliyim. Asan çətin fərqi yok. 1690 həm 2'ye həm 5'e tam bölünür. Çünki onun sonu 0'la bitir. 2'ye bölünmə əlamətini ve 5'e bölünmə əlamətini özündə göstərir. 12 eyni tipdə. 13'e baxaq. Bölən 5 olarsa alına bilən qalıqların cəmini tapın. Bu da var idi köhnə topluda. Yəni qeyd etdiyim kimi qalıq böləndən kiçik olmalıdır və 5-dən kiçik olan natural ədədlər əslində sıfırdır, orada naturaldır, qalıqdır. Sadəcə biz öyrəşmişik, qalıq qalmır deyirik, amma əslində orada sıfır qalıq qalır. Yəni cəmi 10 edir. Bölən 5 olarsa alına bilən qalıqların cəmi 10 edir. 13, 14, eyni tipdə 15. 15 deyir, 23'e bölündükdə qalıqda 5 alınan ədəd hansıdır? Əslində burada cavabdan qayıtmaq lazımdır. Hansıdır? Yəni biz cavabdan deyək ki, qayıtmalıyıq. Yəni orada variantları bir-bir bölüb 15, 23'e qalıqda 15 alınan ədədi tapmaq olar. Mən bunu qeyd etməyim. 16 da eyni tipdə. 17 ulduzun əvəzinə hansı rəqəmi yazsaq, ədəd 4 rəqəmli ədəd 9'a tam bölünür. Yəni burada rəqəmlərini toplayırıq, məlum rəqəmləri 6 üstə 4 üstə gəl 3 gördüyünüz kimi 13 edir. Demək ki, burada 13 üzərində neçə gəlsək alınan ədəd 9'a tam bölünür şərti qeyd edim. 9'a bölünür. 13'ün üzərinə biz neçə gəlsək uşaqlar 5 gəlsək. 13'ün üstünə 5 gəlsək 18 edər və o 9'a tam bölünər. Demək ki, ulduzun yerinə 5 yazılmalıdır.
18'de yeni tipte, 19'de yeni tipte. Ama 19'da 2 deme x var. İstersen ona bakayım, aralı. Yedi rəqəmlə dedi 9'a tam bölünməsi üçün x hansı qiyməti almalıdır? Məlum rəqəmləri toplayaq. 5 üstəgəl 3, üstəgəl 8, üstəgəl 6, üstəgəl 3. 25 edər. Və 25'in üzerine neçə gəlsə 9'a tam bölünür. Yəni nəzərə alaq ki, orada 2 dənə x'dir uşaqlar. Ona görə x'in 1 olması lazımdır. Çünki əgər x 1 olarsa, rəqəmlərinin cəmi 27 olar və o 9'a tam bölünür. Ona görə uşaqlar. Sonra sırada 20-ci sual gəlir. Bu da deyərdim, səhifənin maraqlı sualı sayılır. Onu mən hələ qəbulda görməmişəm. Ola bilər o bu il iştirak etsin. Diqqətli olun. A natural ədədini 10'a böldükdə natimam qismətdə C qalıqda 8 alınır. A ədədinin 5'ə bölünməsində alınan natimam qisməti tapın. Biz burada A'nı təyin edək. A 10 vuraq C üstəgəl 8'dir bölünən bölən qismət qalıq qaydasına görə. A ədədini 5'ə böləndə biz A'nı 5'ə böləyik. Belə bu formada göstərirəm. 10C 5'ə 2C dəfə, 8 5'ə 1 dəfə gördüyünüz kimi. Yəni 10C plus 8'i 5'ə böləndə 2C plus 1 edir. Amma 3 qalıq sayılır. Natimam qismət tələb olunur. Yəni burada 2C plus 1 cavabdır. Çünki natimam qismət tələb. 21-ci suala baxıq, səhifənin sonuncu sualıdır. A natural ədədini 8'ə böldükdə qalıqda 7 alınır. 2A plus 1 ədədini 8'ə böldükdə qalıqda neçə alınır? Mən burada A'nı 8 üstəgəl 7, 15 yazıram. Yəni A'nın alacağı ən az qiymət 15'dir. 15'i 8'ə böləndə qalıq 7 qalır, belə deyim. Yəni mən 8'ə 7'ni topladım, fikirləşmədim, onu topladım. Və sonra 2A plus 1 ifadəsinin qiymətini tapıram. A 15 olarsa. A 15 olarsa 2 vuraq 15 üstəgəl 1 31 edər. Və onun 8'ə bölünməsindən alınan qalığı tələb edir. 31'i 8'ə bölüm. Yan-yana göstərim. 3 dəfə qalıq 7. Yəni burada cavab 7'dir. Bu qədər hörmətli izləyicilər, sonda yenə sizə təşəkkürlərim var. Hər dəfə Dim Toplu səhifəsiniz səhifə təqdim edəndə mütləq izləyicilərimə təşəkkürümü bildirəcəm. Baxa qara qədər. Bəli, birinci dərsimiz 255 like, ikinci dərsimiz 168 like, üçüncü dərsimiz 182 like. Dislike etməyin, onsuz da görünmür. O yüzden pozitiv olun uşaqlar və toplam 605 like və mən bu dərsimi, bax, bu like-ların sayına, yəni onların sahiblərinin şərəfinə təqdim edirəm. Bu qədər, sağ olun, səvurlar.